Bakı şəhərində avtonəqliyyat vasitələrinin və piyadaların rahat, maneəsiz, təhlükəsiz şəkildə hərəkətini təmin etmək, həmçinin yollarda sıxlığı aradan qaldırılmaq istiqamətində Azər Avtoyol AÇ Səhmdar Cəmiyyəti tərəfindən kompleks tədbirlər həyata keçirilir. Bu çərçivədə Azadlıq prospektində cəmiyyət tərəfindən təmir işləri aparılan ərazidə avtonəqliyyat vasitələrinin hərəkətində dəyişikliklər edilir. Ediləcək dəyişikliyə görə avtonəqliyyat vasitələrinin prospektdən sağa, Cəfər Xəndan küçəsinə işıqfordan dönmək qadağan olunacaq. Bunun əvəzinə, sürücülər kəsişməyə çatmamış, köməkçi yoldan istifadə edərək maneəsiz sağa doğru hərəkətlərini davam etdirə biləcəklər. Cəfər Xəndan küçəsinə rahat hərəkəti təmin etmək üçün köməkçi yolda genişləndirmə işləri aparılıb, asfalt beton örtüyü yenilənib. Tətbiq olunacaq daha bir dəyişiklik isə müntəzəm sərnişin daşımı ilə məşğul olan avtobuslar üçün nəzərdə tutulur. Belə ki, avtobusların ümumi hərəkətə mane yaratmadan hərəkətini təmin etmək, bununla da sıxlığı aradan qaldırmaq üçün onların Cəfər Xəndan küçəsi ilə kəsişmədən prospektin əsas yolu ilə Süleyman Sani Axundov küçəsi ilə kəsişməyə doğru hərəkətinə qadağa qoyularaq yan yola yönəldiləcək. Avtobuslarda Cəfər Xəndan küçəsi ilə kəsişməyə çatmamış köməkçi yola daxil olacaqlar, daha sonra kəsişməni keçərək yan yola hərəkətlərinə davam etdirə biləcəklər. Kəsişməyə bunun üçün əlavə işıqforlar quraşdırılacaq. Sərnişin avtobuslarının prospektin yan yoluna Məsud Davudoğlu küçəsinə keçidini təmin etmək üçün əsas yola doğru yeni hissə açılıb. Yeni yol hissəsində Məsud Davudoğlu küçəsinə keçid işıqforlarla tənzimlənəcək. Süleyman Sani Axundov küçəsinə doğru irəliləyən avtobuslar isə sözgedən küçə ilə kəsişmədə yaradılacaq xüsusi dayanacağa daxil olduqdan sonra Məmmədəmli Rəsulzadə qəsəbəsinə doğru prospekt boyunca hərəkətlərinə davam edə biləcəklər. Sözgedən küçə ilə prospektə doğru hərəkətdə olan avtonəqliyyat vasitələri üçün geri dönməni təmin etmə məqsədi ilə yeni yol hissəsi də salınacaq. Əks istiqamətdən gələn ictimai nəqliyyat üçün də sözgedən kəsişmədə xüsusi dayanacaqlı hissə yaradılacaq. Bura daxil olan avtobusların hərəkəti müəyyən bir məsafədə yan yolla yönəldiləcək. Daha sonra avtobuslar prospektin əsas yoluna çıxaraq hərəkətlərinə davam edə biləcəklər. Bundan əlavə avtobusların dayanacaqlara rahat giriş çıxışını təmin etmək, onların ümumi hərəkətə mane olmasının qarşısını alma məqsədi ilə təmir işlərinin aparıldığı ərazidə 7 yerdə dayanacaqlar genişləndirilərək 20 metr uzunluğunda, 3,5 metr enində xüsusi cibli hissələr və 115 saylı orta məktəbin önündə isə xüsusi cibli parking yeri yaradılır. Azər Avtoyol AÇ Səhmdar Cəmiyyəti tərəfindən edilən dəyişikliklər prospektin sözgedən hissəsində sıxlığın aradan qaldırılmasına müsbət təsir etmiş olacaq.